Hamıya salam dostlar, bugün sizə Kubik Rubik necə yığılır onu öyrədəcəm. Videomuz 3-4 hissədən ibarət olacaq. Bugünkü videomuzda Kubikin bir tərəfini yığacağıq. Kubik Rubikdə istədiyimiz rəngdən başlaya bilərik. Məsəl üçün, mən ağdan başlayacağım, çünki ağ daha xoş gəlir. Siz başqa rənglərdən də başlaya bilərsiniz, yaşıldan, sarıdan. Mən ağdan başlayıram. İlk öncə Kubik Rubikdə plus işarəsini yığmalısınız. Deməli belə, Kubik Rubik əgər ağ rəngdən başlayırsa, ağın plusunu yığırsa, ağ isə yuxarıda olmalıdır və Kubik Rubik belə tutulmalıdır. Və başlayırıq plus axtarmağa. Bu hissədə plus axtarırıq. Gördüyümüz kimi bizə lazım olan ağ rəngdə plus var. Qaldırırıq, qoyuruq yerinə. Gəldi oturdu, qaldı 3 plus. Burada baxırıq var, yoxdur. Fırladırıq. Baxırıq, burada ağ var, aşağıda var. Yəni bu ağlar qıraqlardır, onlar bizə indi lazım deyil. İndi biz bunu qaldırmalıyıq yuxarı, bu üç dənədən birinin yerinə. Fırlatdıq, qaldırdıq, qoyduq yerinə. Qaldı 2 dənə plus. Baxırıq, burada yenə var, yoxdur. Çevirik, burada da yoxdur, burada da yoxdur, burada da yoxdur. Qıraqlarda yoxdursa, onda aşağıda olacaq. Gördüyünüz kimi 2'dan plus 2'si de aşağıdadır. Onu da necə qaldırıq? Yəni görürük bura boşdur, bu da bunun altındadır. Elə belə fırladırıq, qalxır, oturur yerinə. Axırıncı plusumuz burada qaldı. Biz obisi plusumuz da buradadır. Biz bunu buradan fırlatıb belə qaldırsaq, yəni heç bir rəng dəyişməyəcək. Yəni hamısı eyni olacaq. Biz isə obisi plusu buraya gətirməliyik. Onun üçün üstü fırladırıq. Gətirik bunun üstünə. Yani gördünüz bu plus buradadır. Bu da burada. Bunu fırladırıq. Və belə. Gördüyünüz kimi plus yığıldı. İstəyirsə mən qarşıdım bir dənə başqa rənglə deyim. Eləyə görə. Burada uca bir plusumuz var. Qalıb 3 plus axtarmaq. Tuturuq belə, əvvəl tutduğumuz kimi. Kubik Rubik heç belə tutmayın. Yəni fırlatmayın, yoxsa çaşasınız. Və gördüyümüz kimi burada ön hissədə bir dənə plusumuz yenə var. Fırladırıq, qaldırıq yerinə. Avtomatik başqa plus da gəldi, oturdu. Qaldı bir dənə. Burada yoxdur, bu hissədə yoxdur. Bu plus deyil, bu qıraqdır. Bizə bu lazım deyil. Burada da yoxdur, burada da yoxdur. Yenə də aşağıdadır. Onu da bayaq dediyim kimi boş hissəni gətiririk plusun üstünə və fırladıb qaldırırıq yuxarı. Və plusumuz hazırdır. Birinci mərhələ plus işarəsini yığmaq idi. İkinci mərhələdə isə bu qıraqdakı bu ortakı hissə eyni rəng olmalıdır. Məsəl üçün gördünüz burada eyni rəngdir. Bunlar fərqli rəngdir. Onun üçün nə edirik? Üstü bir-bir fırladırıq. Bizə lazımdır ki, iki tərəf eyni rəng olsun. Məsəl üçün, indi gördünüz necə oldu? Bura ağ eyni, bura rozvay eyni, bura fərqli, bura da fərqli. Biz hər tərəfi eyni rəng eləməliyik. Onun üçün belə fırlatdıq, belə axtarırıq bizə lazım olanı. Yəni gördük, ağ, rozvay və eyni olan rəngi sizə baxır. Yəni bir tərəf və o biri tərəf isə sol tərəfə baxmalıdır. Məsələn, belə tutsaz düzgün olmayacaq. Biri sizə baxır, bu biri tərəf sola baxır. Yəni burada görmüşsünüz, yəni fərqlidir. Eyni olanı sizə baxır, burada da eyni olan o biri tərəfə baxmalıdır. Və belə bir, belə deyim, adı pif-paf adlandıraq. Pif-pafı yadınızda saxlayın, çünki gələn video hissələrində yəni çoxlu işlədəcək o pif-pafı. Deməli belə, sağ tərəfi qaldırırıq, üstü çeviririk, sağ tərəfi təzdən aşağı qaytarırıq və üstü də abrahtını sağa fırladırıq və bunu da qaldırırıq axırıncı dəfə yuxarı. Bəs salam. Və gördüyünüz kimi bura eyni oldu, bura eyni oldu, bura eyni oldu, bura da eyni oldu. Elə ola bilər ki, məsəl üçün, göstərim. Elə ola bilər ki, siz belə fırladırsınız bunları eyni axtarmaq üçün də. Bunu fırladınız, gördünüz, aha bu oturdu yerinə,
burada oturmadı yerine, burada oturdu yerine bu oturmadı. Bayağı yadınızdaydısa iki tərəf eyniydi de. Yani burada eyniydi, burada eyniydi. Tuturduk biri sizə, biri de sol tərəfə. Ama burada ise ne eləməlisiniz? Eyni olmayan sizə baxmalıdır. Eyni olan solda və eyni olan sağda olmalıdır. Yani dikkatle baksanız özü biləcəksiniz. Bunun formulası isə sağı aşağı salıq, solu aşağı salıq, üstü iki dəfə fırladırıq. Fərqi yoxdur sola, sağa. İki dəfə fırladanda onun fərqi olmur. Və aşağı saldıqlarımızı da yuxarı qaytarırıq. Və gördüyünüz kimi qıraqlarımızın rəngləri təzədən hamısı eyni oldu. Bugünkü videomuz sonu geldi. Növbəti videolarda görüşürüz. Sağ olun.